Bura Sumqayıt şəhəri 17-ci mikrorayon ərazisidir. Buradakı yaşayış binasının bitişik hissəsində olan dəmir lövhələr yerindən qoparaq ətrafa təhlükə saçır. Bu lövhələrdən artıq bir neçəsi qırılıb yerə düşsə də, təsadüf nəticəsində kimsə xəsarət almayıb. Sakinlər isə hər dəfə bu xoş təsadüfün baş verəcəyinə əmin deyirlər. Növbəti dəmir parçasının istənilən an qopa biləcəyi həyəcanını yaşayan sakinlər bununla bağlı aidiyyatı quruma müraciət etsələr də tədbir görülməyib. Bu iki binanın arasındakı dəmir buradakı sakinlərin hamısını narahat edir. Hətta gecə yatmağa da qoymur. Tapa-taraf külək əsəndə takıntısından heç evdə uşaq da yata bilmir, böyüklər də yer. Arada bir dəfə də qırılıb, ola bilər həyata düşər, uşaqların üzərinə düşər. Böyük bir təhlükə yaradır. Bu gördüyünüz dəmir artıq həqiqətən təhlükə mənbəyidir. Görürsünüz, əhatədə həm 5 mərtəbəli binalar var, 145 mənzilli binadır. Bax, burada uşaqlar da yaşayır, insanlar da, körpələr, qocalar var. Bu dəmir parçası aşağıdan yuxarı qədər qopa-qopa gedib. Bu qopub düşsə, hər hansısa bir uşağı həyatda məhrum eləsə, bunun məsuliyyətini kim daşıyacaq? Təhlükədir. Qopsa uşaqların zadın başına düşər. Buradan keçən maşın, adam, insan, o çox təhlükəlidir. Onu təmir eləmək, demək lazımdır ki, gəlsinlər onu düzəltsinlər. Dom tikiləndə o 2 dənə ara var. Onun arasına vurmuşdular. Şey olmasın. O da külək vurur, nə qədər aşağıları tökülüb, yuxarıda da tökülüb. Qalan yerlər var, yuxarıdadır, biraz da aşağıdadır. O da düşə bilər, gecə vaxtı olar, gündüz vaxtı olar, uşaq olur burada, maşın üstünə düşər. Bu yaxınlarda bunun deyib, bu dəhlizin üstə olan balkonun uçdu, qonşulardan elə bəxti gətdi ki, 2 metre alandan sonra qopdu, üstə düşüb, bədbəxt eləmədi. İndi də o yuxarıda dəmir qırılıb, 2 binanın arasını dəmirləyiblər. Qopa-qopa gəlir. Məsələ ilə bağlı Sumqayıt şəhəri İcra Hakimiyyətinə müraciət elədik. Bildirildi ki, aidiyyatı quruma bu barədə məlumat verilib. Məsələyə yaxın günlərdə baxılacaq. Əraziyə məsul olan mənzil istismar sahəsindən isə açıqlama verildi ki, binanın arakəsmə hissəsində yerləşən dəmir örtüklərinin bir qisminin güclü külək nəticəsində yerindən qopması barədə məlumatdadırlar. Yaranmış təhlükənin aradan qaldırılması üçün müvafiq tədbirlər görüləcək.